biz senle danışmaz olmuş o görmece aydı. Ben neredeyken saydım saatler boyunca sükut. Keşke söhbetimiz mesajlardan uzun kalaydı. Çöhren tanınmaz halde biraz ayrılık kokursan, elə bil qasırıqlara səbəb olar sənə kim toxunsa. Səmimiyyət ölüb heç əvvəlki tək səmimi görünmürsən. Üzümdə buna qaşqabaqdı bəs ölənlə ölünmürsə. Bu qədər zaman sonra görüş ağızlarda qıfı. Axtarıb eləmirsən deyən öndə olar bir sıfır mənim nə həddimə. Mənə əff öyrətdilər ki hər dəfə öz xətrimə dəyirəm kiminsə xətrinə. Hələ də mənmalıdır mənə dürüstlüyün cazibəsi. Peşəsi qeybət olanın insan etidir azıqəsi. Növünün tək nümunəsi sayılan bəlli kəsin. Yanındakına yuxardan baxıb özündən razı gəzir. Təkdir yol çıxar amin ol önü və mincilə. Hörmətə layiq olmayanların qoy hörmətin cibə. Kibir baldadan zəhər xeyrin görmədim ki mən. Və desən dəyişmir insan boşdur bu söhbətin cibə. Tezləşdir bugünü ertələ. Səncə bu gedişin axırı harada? Arada süni pərdələr. Bir anda dondu həndələr. O dərəcə soyuq bəndələr. Bunu başa düşmək üçün gərək mən sən olun. Sən də mən elə bir vaxta gələr. Çıxmarıq əlbət gecədən gündüzə. Qüsurlu yox görünsəydi biz mələk kimi. Sən də üzvü təmizə çıxar. Təmiz qalmaq mümkündürsə mümkündür. Bulutsuz günlərdə yağış gözləmək kimi. İllər ayaqlandı ömrümdən gedir hər axşam. Yoxluğunu 40 yerə böldüm səbr edib. Sən ən son sözlər kimi dilimdə qalmasan. Özündə söz kimi sən bir dəfə çıxdınsa dönmürsən geri. Çoxdandır səsin gəlməz olub dost ən azından. Xəbər ver hərdən oranın suyundan havasından. Mən də qismən xatirələrlə bəslənirəm. Süfrəni açdım sənsiz bir dikə keçmir boğazından. Wasn't there a few